Çiçəklər qoxusun səndən alıbdır. Sən özün bilirsən gülsən gülüsürə. Bülbüllər nəğməsin kəsər əzizin bir qəhqət çəkərək gülsən gülüsürə. Buludlar gözünü sıxar boşalar. Jaləsi işıqdır ləçəklərində. Quşlar bihuş olar gözəlliyinə. Qəlbi cana gələr çiçəklərində. Bir nəzər eyləsən gülüstanəsən. Kəpənək qanatlar uçar sevgiyə. Bəlkə sən özün də heyran olarsan, əgər oğrun oğrun baxsan yüzüyə. Çəmən məftun olar, çöl məftun olar, sənin birincə baxışlarına, məni həsrət qoyma sevgilərinə, tutturma könlümü yağışlarına.